Araştırmalarımdan çıkan nəticəyə görə, İslam və müsəlmanlıq digər dinlər kimi Misir firavunlarının qədim dininin hissəsidir. Bunlar haqqında əsasən Misir, Şumer, Mesopotamiya mətnlərində məlumat verilir. Bu mətnləri araşdıran David Roll qərara gəlib ki, qədim Misirin məşhur qor allahlarının nəsli öz kökünü Mesopotamiyanın böyük qəhrəmanlarından götürür. Bu qəhrəmanlardan biri də İslamın Müslüm rəmzi ilə eyni olan Meslim rəmzidir. Meslim, Kişin siqutundan sonra iki çayın şimalına gələn elamların başçısı sayılır. Elam rəmzi, qeyd etdiyimiz kimi, mənasına görə İslam Yerusalim rəmzləri ilə eynidir. Müslüm rəmzi, sufizmdə Musa Elam kimi yazılır. Lakin bu rəmzi, Sim, səma aləm, yəni göy dünyası kimi də oxumaq olar. Tövratda Sim, Yafətin, yəni qədim Misirin puta Allahının köstüyü çadır adlanır. Belə çıxır ki, Musa rəmzi, Skiniya, yəni sakin mənasında olan göy çadırının rəmzidir. Burada çadır adı altında Allahın sakinliyinin çadırı, yəni ilkin materiyanın mövcud olduğu göy çadırı başa düşülməlidir. Bildiyimiz kimi Musa doğulduqda anası onu qamışdan düzəltmiş səbətə qoymuşdur və Musa bu səbətdə bir müddət suda qalmışdır. Bu rəmz sufizmdə Məsihin, yəni Mehdinin rəmzidir ki, o uzaq keçmişdə doğulmuş, lakin axirətdə taxta çıxacaqdır. Tövrata görə, yer və göyün yaradılışının dördüncü günü Allah iki nur saçan, böyük nur saçan gündüz, kiçik nur saçan isə gecə idarə etmək üçün yaradır. Burada böyük nur saçan dedikdə, qədim Misirin Amon Allahı ilə birləşərək Ra Amona çevrilən və axirətə dək dünyanı idarə edən Ra Günəş diski başa düşülməlidir. Kiçik nur saçan isə ayın, yəni axirətdə Ra Amonun yerinə keçən Mehdinin obrazıdır. Yaranışdan sonra kiçik nur saçan, yəni ay Allahının obrazı, axirətə dək göy aləmində qalaraq öz zamanını gözləyir. Bu o deməkdir ki, Müslüm Meslim obrazı, birinci göy dünyasının sonunda gəlməli olan Mehdinin obrazıdır. Digər tərəfdən, Meslim, yəni Musa aləmi rəmzi, məna etibarı ilə Musa eli kimi də açıqlanan İsmail rəmzi ilə eyni mənalıdır. Mənbələrə görə İbrahim Kəbəni dikəndə İsmail bütün bunları görürdü və buna görə də o ilahi sirləri bilirdi. İbrahim onu anası ilə Faran səhrasına göndərir və o burada yaşayır. Deməli, İsmail da Musa kimi müəyyən zaman axırından keçmişdir və axirətdə yaranışın bütün sirlərini bilən Mehdi kimi gəlməlidir. Bu isə o deməkdir ki, İsmail rəmzi də axirət günü bəqərar olmalıdır. Sufizmdə İsmail rəmzi Sim, səma əli, yəni göy eli kimi də oxunur. Bu isə onu göstərir ki, şiələrin imamı əli də Məsihin, yəni Mehdinin obrazıdır. Müasir İsmaillərdə əlinin Allahın təcəssümü olması haqqında xüsusi qəsidələr mövcuddur və onların birində deyilir. Əli bu görünən dəniz mövcud olmamışdan mövcud idi. O özünün qüdrəti ilə ərşi və onun altında olanların hamısını uzatdı. Əli əbədi var olan və hər yerdə mövcud olandır. O hər şeydə açıq və gizlində meydana çıxandır. Əlini qüdrətli və öz qüdrətini üzə çıxaran hesab et. Onun oxşarı yoxdur və vahid kimi yaşayır. Əli insanların bütün hərəkətlərini örtür və bağışlayır. Əli qocaların və cavanların günahlarını bağışlayandır. Aydındır ki, bu keyfiyyətləri adi insana aid etmək mümkün deyil. Burada Əli rəmzi altında təbii ki, ən qədim dünyanın El Allahını formalaşdıran ilkin materiya nəzərdə tutulur. Mənbələrdə Əli digər müqəddəslərlə də eyniləşdirilir. Adəmin dövründə Əli sif olmuşdur. Əli eyni zamanda Simonun obrazında gəlmişdir. Və yaxud qəbul et ki, o Şimun Əs-Səfa olmuşdur. Yəni o Simon Petrdə, başqa cür desək, əfsanəvi həvari Petrdə təcəssüm etmişdir. Hədislərə görə Məhəmməd Peyğəmbər bildirmişdir ki, mən və Əli Adəmin yaranmasından 14 min il əvvəl eyni nurdan ibarət idik. Yaxud mən və Əli Adəmin yaradılışından 40 min il əvvəl Allah qarşısında nur olmuşuq. Buradan isə belə nəticə çıxır ki, Məhəmməd Peyğəmbər və İmam Əlinin obrazları, qeyd etdiyim dünyanın formalaşmasından əvvəl yaradılan günəş və ay Allahlarının rəmzidir. Mətnlərdə bildirilir ki, Meslim qədim Şumer şəhəri Kişin loğalı, yəni şahıdır.
Lugal rəmzi, qədim Misirin atom Allahı mənasında olan böyük insan deməkdir. Mesilimin, Elamın Avana şəhərindən olması isə o deməkdir ki, o, Bağquş obrazında olan ölməz Aban, Benu ruhudur. Mənbələrə görə Mesilim, Lagaş və Umma nomları arasında sərhəddi müəyyən etdi və onun toxunulmazlığının təcəssümü kimi orada xatirə yazısı olan daş çutunu qoydu. Umma rəmzi, İslamda ümmət əl-möminin mənasında müminlər birliyi deməkdir. Müminin rəmzi isə sufizmdə Ammon və Ümman, yəni göy okeanı kimi də oxunur. Kitab-ı Dədə Qorqudda Əmman kimi yazılmış Ümman dənizində kafirlər şəhər tikmişlər və su altında üzgüçülər Allah mənəm deyə qışqırışırlar. Ən qədim mənbələrdə onları Ümman Manda, yəni dəniz xalqı da adlandırırdılar. Deməli, Umman möminləri rəmzi altında Ümman dənizində yaşayan Allahların ilk nəsli, yəni haqqında yazdığımız Mu xalqı başa düşülməlidir. Mistik yolla doğulduqdan sonra onlar göydə İrəm, İslam aləmi yaradaraq ora köçmüşlər. Başqa sözlə, Ümma, Ra-Amon Allahının ilkin materiyadan yaratdığı və indiyədək göy okeanında mövcudluğunu davam etdirən Allah qüdrətli varlıqlardır. Kiş rəmzi, Lugaş rəmzi ilə eynilik təşkil edir ki, bu rəmzdə El-Qaş, yəni kiş eli fikrini ifadə edir. Sufizmdə kiş rəmzi mənasına görə quz, kuz, xaos rəmzləri ilə eynidir. Qədim Misir mənbələrində eyni mənalı qız rəmzi, ka-uzi kimi açıqlanır və həyat enerjisi mənasında olan ilkin materiyanın ruhu deməkdir. Deməli, Lagaş kiş rəmzləri də xaos aləmi, yəni ilkin materiyadan yaradılmış aləm mənasındadır. İslam və digər mənbələrdə kiş xaos rəmzi Yerusəlim ərazisindəki Aqsa məscidi kimi də yazılır. Quranda bu məscid uzaq məscid adlanır ki, Məhəmməd Peyğəmbər Əl-Haram toxunulmaz məscidindən göydəki bu məscidə qalxmışdı. Xristiyan mənbələrində Aqsa rəmzi ilk kilsə hesab edilən və Albaniyanın kiş kəndində yerləşən giz kimi də yazılır. Kalankatuasiya görə ilk xaç burada yaradılmışdır və müqəddəs əşyalar yerləşən əhd sandığı da məhz buradadır. Bu deməkdir ki, ərazisində ilk xaçın yaradıldığı kiş kəndi elə Məhəmməd Peyğəmbərin göy dünyasına qalxdığı müqəddəs Əl-Aqsa məscididir. Batini Quran kitabımda mən qeyd etmişəm ki, xaç dedikdə dünya ağacı şəklində yaradılmış göy dünyası başa düşülməlidir. Ona görə də xristiyan rəsimlərində İsa Məsih xaç ağacı şəklində göstərilir. Deməli, xaç şəklindəki göy dünyası Əl-Aqsa məscidi mənasındadır. Bütün bunlar onu göstərir ki, Lagaş və Umma nomları arasında sərhəddi müəyyən edən Mesilim, qədim Misirin Ra-Amun Allahının obrazıdır. Çünki məhz o, göy dünyasını yaratma prosesini başa vuraraq, iki dünya arasında Betel daşını qoymuşdur. Birinci Kiş sülaləsinin şahı, Şumerin ilk hökumdarı Etan, çarlar siyasında göyə uçmuş və bütün ölkələri bərqərar etmiş keşiş adlandırılır. O, öz hakimiyyətinə nəinki Şumeri, hətta ətraf ərazilərə daxil etmişdi və dünya hakimliyinə iddialı idi. Sonralar Kiş şahı titulu, bütün digər şah və hökumdarlardan yüksəkdə duran şah hegemon kimi qəbul edildi. Deməli, Etan vahid şah hegemonun obrazıdır. Hegemon şah isə bildiyimiz kimi yeri və göyü yaratmış Ra-Amon Allahıdır. Qədim Misir yazılarında göyə uçmuş Allah haqqında deyilir. Allah gözəl tabutda yatdı ki, sonradan yuxudan ayılaraq Feniks quşu tək göyə uçsun. Sinuxetin hekayəsində bu haqda bildirilənlərə görə, yuxarı və aşağı Misirin şahı göyə qalxaraq günəş diski ilə birləşir və bununla da ilahi bədən onu yaradana qovuşur. Belə çıxır ki, Etan bədənin fiziki ölümündən sonra ruhunun göyə qalxaraq Ra günəş diski ilə birləşib Ra-Amon Allahına çevrilmiş Firon Amonun obrazıdır. Firdovsi'də bu obraz ilk dəfə göyə ayaq açaraq orada kəyan taxtı qurmuş və göydə günəş təşqərar tutmuş Cəmşidin timsalına verilmişdir. Frezerə görə isə Silviya şahı ölümündən sonra Allaha çevrilmiş və Alban dağlarındakı şəhər üzərində qərar tutmuşdur. Quranda bu obraz yeri və göyü yaratdıqdan sonra öz taxtında qərar tutmuş Rəhman Allahın obrazıdır. Bu isə o deməkdir ki,
Ərşə uzanan Rəhman Allah elə göyə uzalmış qədim misinin Rəhman Allahıdır. Məhəmməd Peyğəmbərin də göyə mirazını nəzərə alsaq, başa düşərik ki, Peyğəmbərimiz elə ərşə hakim olan Rəhmanın, yəni qədim Misirin Rəhman Allahının obrazıdır. Digər tərəfdən, mənbələrin araşdırmasından çıxan nəticəyə görə, Alban dağlarında göylərə yüksəlmiş İdris və İlya Peyğəmbərləri, Kuz kəndindən olan Əli İbn Əbu Talibin obrazlarıdır. Bu isə onu göstərir ki, İmam Əli də ahirətdə göylərə yüksələrək Rəhman Allahının yolunu təkrarlayacaq Mehdinin obrazı mənasındadır. Qeyd etmək yerinə düşər ki, Peyğəmbər rəmzi ən qədim mənbələrdə Firon ruhu mənasında olmuşdur. Qədim Misirin Ölülər kitabında Peyğəmbər mənasını daşıyan nəbi rəmzi Allahın beytdə, yəni evdə keçirdiyi qurbanlıq mərasimi ilə əlaqələndirilir. Burada deyilir ki, Allah öz taxtı üçün su yaradır və torpaq əmələ gəldikdə o artıq Abidosda peyğəmbər olmuşdur. Sufizmdə nəbi rəmzi qədim Misir yazılarında Benu kimi qeyd olunan Firon ruhu kimi yazılır. Benu mətnlərdə Fironun ruhu, ürəyi olan Ba quşu mənasındadır. Bədənin ölümündən sonra Ba ruhu göyə qalxaraq Benu qiyafəsi alır və bu rəmzdə nəbi rəmzi ilə eyni mənalıdır. Bu isə Məhəmməd peyğəmbərin qədim Misirin Rəhman Allahının ruhu mənasında olması deməkdir. Bütün bunlar onu göstərir ki, peyğəmbər rəmzi altında adi ölümlü insan deyil, göylərdə ölümsüzlük qazanmış müqəddəsin ruhu başa düşülməlidir. Əflatuna görə də peyğəmbərlik edən, yəni göydə olaraq fikrən informasiya göndərənlər peyğəmbər adlandırılmalıdır. Bu informasiyanı qəbul edənlər isə rəmz oxuyanlar, yozanlar tayfasıdır. Deməli, peyğəmbər rəmzi bu gün qəbul edildiyi kimi rəmzlərin açmasını verənlərə, yozanlara deyil, peyğəmbərlik edənə, yəni göydəki müqəddəs ruha aiddir. Bu ruh isə baş verəcəkləri əvvəlcədən müəyyən edib löhv-i məhfuzda rəmzləşdirmiş qədim Misirin Rəhman Allahının ruhudur. Peyğəmbər rəmzinin özü sufizmdə Ra günəş Allahının hər şeyi əhatə edən və hər şeyi bilən ruhu mənasını verir. Məhəmməd rəmzinin Midya mağı kimi yozulmasını nəzərə alsaq, razılaşarıq ki, bu rəmz altında Rəhman Allahı başa düşülməlidir. Midya dedikdə isə Lugal, yəni kosmik insan şəklində olan Atom Allahı nəzərdə tutulmalıdır. Rəhman Allahının və Mehdinin Atom Allahı rəmzində olmaları və ilkin materiyanın qanunlarını bilmələri o deməkdir ki, onların hər ikisi Midya mağlarıdır. Buradan isə belə nəticə çıxır ki, Məhəmməd peyğəmbərin və Mehdinin obrazları Meslimin, yəni Müslümün obrazlarıdır. Qeyd etdik ki, Meslim, Müslüm rəmzi eyni zamanda Sim aləm, yəni göy dünyası kimi də yazılır. Tövratda Sim, Yafətin, yəni qədim Misirin puta Allahının köçdüyü çadır adlanır. Memphis kosmogoniyasına görə puta Allahı Demiurq olmuşdur və o dünyanı və Allahları öz ilahı sözü ilə yaradır. Burada açıq yazılır ki, Atomun Allahlar 9-u məhz puta Allahının sözü ilə yaradılmışdır. O nə deyirdisə, dərhal reallığa çevrilirdi. Şia ezoterizmində bu anı yaranış ibda, yaradan ilkin materiya isə aləm əl-ibda, aləm əl-əmr adlanır. Deməli, ilkin materiyanın adından çıxış edən Allah, sözlə sanki öz-özünü, lakin kosmik ölçüdə yaradan Yafət Allahıdır. Buna görə də İslam ezoterizmində Adəm, Ali Kəlam adlanır. Bu isə o deməkdir ki, puta Allahının ilahi sözü Allahın, yəni ilkin materiyanın və onun adından çıxış edən Firon Amonun kəlamıdır. Ən qədim mənbələrdə kəlam rəmzi altında Şumer dövləti nəzərdə tutulurdu. Deməli, Şumer Allahın sözündən yaranmış Atomun göy dünyasıdır. Bu göy dünyası qədim Misirin Amon Allahının ruhunda yarandığı üçün onu Allahın ruhu mənasında olan Şu saxlayır. Şumer rəmzinin Şu əmr və Şiyə əmr kimi də oxunuşu onu deməyə əsas verir ki, Şu Allahının əmrindən yaranmış bu Şiyə əmrlərinin göydəki eli elə İslam aləmidir. Mənbələrdə İslam aləmi yazdığımız kimi Səlim şahlığı kimi də qeyd olunur ki, Əhd-i Ətiqə görə Yahudi Allahı burada yaşayır. Şumerin Allah kəlamı ilə yaradılması isə onu göstərir ki, o qədim Misirdə Atom, yəni Adam adlandırılan kosmik insan formasında yaradılmışdır.
Meslim'in de Şumer'in lugalı, yani büyük insanı olmasını nezere alsak, bu obrazın Adem hakiki, yani Allah'ın obrazı olduğu kanaatine gelerek. İslam ezoterizminin məşhur tədqiqatçısı Henri Carbon bu nəticəyə gəlmişdir ki, çoxlu İran mənşəli texniki terimlərin mövcudluğu Şiə ezoterizminin İranda müsəlmanlığın bura gəlməsindən əvvəl olması deməkdir. Deməli, İslam və müsəlmanlıq Ərəbistan deyil, qəbul edilmiş dövrdə min illiklər əvvəl İran ərazisindən başlanır. İslam, Müslüm, Şiə və s. rəmzlər də bilavasitə qədim Azərbaycan ərazisində yaşayan Türk əmirləri nəslinin göydə yaratdığı ruhlar dünyasına aiddir.